Ağdam rayonu 442 qəsəbə sakini Mənafov Miryaqubov oğlu. Mənim xahişim kanal rəhbərlərindən xahişim odur ki, mənim bu danışdıqlarımı işıqlandırasınız. Mənim 2000-ci ildən və 2008-ə qədər bu gördüyünüz mənim dükkanım olub, marketim olub və avtoyuma məntəqəm olub. 74 kvadrat. Bir gün gəldilər ki, Bərdə rayon icra hakimiyyətinə gəldilər ki, ümumi lider Heydər Əliyevin adına park tikilir. Bu gördüyünüz ev çaylaqdan. Və dedik ki, laf yaxşı. Allah Heydər Əliyevə rəhmət eləsin. Şad olduq ki, laf yaxşı. Heydər Əliyevin parkı tikilirsə şadım. Və çökdülər. 2008-dən indiyənə qədər mənim yerimi vermirlər. Hətta bir dəfə də veriblər Təzə Bazarda. Bir yeri 3 nəfər yəsi çıxıb. Mən gördüm ki, bu yer sorudur. Mən oradan aralaşdım. İndiyənə qədər gedirəm Bərdə rayonu icra başçısının yanına vidadi sayır. Bu haqda deyirəm, gelbizlik deyirəm. Və cənab prezident, mənim bu yerimi söhdürəm və hətta mənim əlimdə sənət olan mənim yerimi söhdürən Bərdə rayon icra hakimiyyəti nə görə deyir ki, mən bizlik deyirəm. Mən onlara inandım, razılıq verdim. Cənab, indi də mənim yerimi vermirlər. Bərdə rayon icra hakimiyyətinə bizə anlatdılar ki, Heydər Əliyev parkı tikilir, layihə gəlib, Heydər Əliyev parkı olacaq. Hətta park tikildi, Heydər Əliyevin adını vermədilər, Qəhrəmanlar parkı verdilər. Dedilər ki, sənə söküləndən sonra yer verəcək, hətta yerimi vermədilər. Amma buradan yer parkı. Allah xeyir versin, bu kimsə tikdirənə Allah xeyir versin. Mənim ondan düşmənçiliyim yoxdur. Amma bu qanun hamı üçün isə mənim üçün də olmalıdır. Mənim əlimdə sənət, faktiki sənət ola-ola mənim yerimi vermirlər. Sizdən xahiş edirəm, bu haqda özü götürəsiniz.